Coca-Cola şirkəti istehsal etdiyi qazlı içkilərə narkotik tərkibli marixuananın əlavə edilməsi ilə bağlı Kanada şirkəti Aurora ilə danışıqlara başlayıb. Bu barədə Reuters agentliyi məlumat yayıb. Bildirilir ki, Coca-Cola şirkəti marixuananın trihidrokannabinal tərkibinə deyil, qeyri-psixoaktiv əsası olan kannabidiolanın istifadəsinə yönələcək. Qeyd edək ki, bu bəyanatdan sonra Aurora səhmləri 17%, Coca-Colanın səhmləri isə kiçik həcmdə çoxalıb.